Bir nəfər gəldi, yadımdan çıxıb, imamlarımızdan hansıydı yadımdan çıxıb. Ona dedi ki, imama ərz elədi ki, ağa mən Allah ki Quranda buyurub, ud'uni əstəcib ləkum, dua eləyin, mən də qəbul eləyim. Mən nə qədər eləyirəm, qəbul olmur. İmam buyurdu, sən necə dua eləyirsən? Dedi, üçünə necə dua eləyəcəm? Ürəyim nə istəyir, onu deyirəm ki, mənə ver, vermir. Gəldi Allahdan imama şikayət eləməyə. İmam dedi ki, istəyirsən duan qəbul ola, gərək ədəblər var, ona riayət eləyəsən. Hər şeyin bir ədəbi var, hər məclisin ədəbi var, duanın da ədəbləri var. O ədəb nömrəni gərək yığasan ki, trubkanı götürsünlər, sonra sözü deyəsən. O nömrə yığılmamış, cavab verməyəcəklər. Ona görə bu ədəblərə gərək əməl eləyəsən. Duanın ədəbləri var. Onun ədəbləri nədir? Birinci ədəbi budur ki, ən əsas məsələ halal tikədir. İstəyirsinizsə duanız qəbul olsun, hədislərdə var, çörəyiniz halal olsun, yediyiniz halal olsun. Haramdan qarnına bir tikə getsə, dua qəbul olmayacaq. İnsanlar var, malında xums var, xumsunu ödəmir. Xums çox vacib məsələdir. Xums malda qaldısa, tikə haramdır. Özdə o xums başqa bir ehkamı var. Bəziləri deyir, mən yardım göstərirəm fəqirə, füqərə, yox. Yardım başqa şeydir, xums başqa şeydir. Xums ildə bir dəfə malın artıq qalanının beşdə biridir. Onu verirlər fəqih, müctəhid və ya icazə verdiyi şəxs özü bilir onu hansı yerə xərcləyir. Seyid malı var, imam malı var, onun xüsusi ehkamı var. O malda qaldısa, nə qədər əli duaya qaldır, dua qəbul olmayacaq. Tikə halal olmasa, tikəsi insanın halal olmasa, duası qəbul olmayacaq. Birinci şərt deməli nədir? Halal tikədir. İkincisi budur ki, duanı bismillahla başlayasan. Bismillahirrahmanirrahim deyəsən duada. Üçüncü şərt budur ki, Allahın sifətlərini, yəni Allahın adlarını sayasan. Hədisdə var, bir insan əlini üzünün qarşısında qaldıra göyə, bu təvazökarlıq əlamətidir. Allah buyurur ki, mən xəcalət çəkərəm, onun əlini əli boş qaytarım. Ona görə duada əl üzü qaldırın deyirlər. Nə qədər yüksəyə qaldırsanız, bir o qədər təvazökarlıq əlamətidir. Əl üzü qaldırın və Allahın adlarını sayın. Buyurur kim duadan qabaq 10 dəfə desə, ya Allah, duasını qəbul eləyərəm. 10 dəfə yaxud desə, ya Rəb, duasını qəbul eləyərəm. Və yaxud Allahın bildiyiniz adlarından, ya Rəhman, ya Rəhim, ya Qafur, ya Qaffar, ya Kerim, ya Əlim, nə qədər Allahın adları var, ya Nur, ya Quddus, bunlar hamısı Allahın adlarıdır. Hansını bacarırsa duadan qabaq o adları çəkin. Ondan sonra nədir? Ondan sonra buyurur ki, Allahın verdiyi neymətlərin birazını say, hamısını saya bilməzsən, amma bir hissəsini. Təzə şey istəməmişdən qabaq, əvvəl deyilən ki, filan şeyləri vermisən mənə. Sən mənə sağlamlıq vermisən. Sən mənə əvvəl insan yaratmısan. Mümkündür, başqa şey yaradardın. O sənin ixtiyarındadır. Məni insan yaratmısan, mənə ağıl vermisən, məni hidayət eləmisən. Nə qədər bazarırsan, hədislərdə, Quranda deyəsən, bəli, Quranda var ki, ağaclar qələm olsa, dəryalar mürəkkəb neymətlərini yazıb qutara bilməz. Amma nə qədər bazarırsan neymətləri say, sayandan da sonra bir dənə əlhamdülillah dinən. Dinən İllahi, bu verdiklər və görə əvvəl şükr eləyirəm sənə. Sonra da duanın qəbulu üçün nə şərtdir? Buyurur salavat dinən. Duanın əvvəlində də, axırında da salavat desən, deyir salavat hökmən qəbul olunan duadır. Allah əvvəllə axırı qəbul eləyib, ortanı eləməmək Allaha yaraşmaz. Ola bilməz məclisin yuxarı başına çay verələr, aşağıya ortaya verməyələr. Duanı elə bil ki, bükəsən salavata Allaha təqdim eləyəsən. Həm əvvəlində salavat deyəsən, həm axırında salavat deyəsən. Salavat deyəndən sonra buyurur, bunu imam deyir, bu hədisdir, mən öz sözlərim deyir, hədisdir. Buyurur ki, günahlarını say bir-bir. Deyən, ilahi, filan gün filan günah elədim. Filan gün oturmuşdum, elə bil ki, filan kəsin qeybətini elədim. Filan yerdə oturmuşdum, elə bil yalan danışdım. Filan yerdə naməhrəmə baxdım. Bir-bir say, amma elə eləmə ki, kimsə eşitsin. İcazə vermir Allah. Bəzi adamlar oturur, deyir, indiki vaxtdan uzaq, namaz qılmayanda getmişdi, filan yerdə filan işləri görürdü. Allah istəmir ki, biz günahımızı kiməsə danışaq. Çünki deyirsən, tövbə eləyib dinə gəlmirsənsə, günahlar pozulub. Günahlar pozulub, təzdən danışırsan, təzdən yazılır.
Ona göre keçmiş günahınızı danışmayın bugün. Heç kəsə danışmayın. Hətta bəziləri var ki, mən görmüşəm, namaz qılandı, fəxrlə danışır ki, o vaxt belə vaxtlarımız idi, belə elirdi. Onu olmaz danışmaq. Allaha dinən günahları bir-bir yadua düşən qədər say günahları, saydıqdan sonra isə istiğfar elə, bağışlanmaq istə. Peşmanam deyəsən, İlahi, bərbad olub ömrüm, günah içində boğulmuşam, indi peşmanam. Bunları qutarandan sonra elə bil ki, nömrəni yığdın, daxil olursan duaya. Sonra Allaha nə deyəcəksənsə, nə istəklərin var, onların hamısını Allaha dinən. Və bəzən dua dərhal qəbul olur ki, hamımız elə istəyirik. Bir alim deyirdi ki, elə Allahla elə danışırıq ki, nəuzubillah, estağfurullah, bir işçimizlə danışırıq ki, biz deməliyik, o eləməlidir. Bəzən dua dərhal qəbul olur az hallarda. Bəzən təxirə düşür dua. Qəbul olub, Allah deyir, elə tez tələsməyin verməyə, onun dua səsindən xoşum gəlir. Adam var, axı, ancaq işi düşəndə gedir Allahın qapısına. Allah deyir, fürsətdir, buna indi versəm, çıxıb gedəcək, qoy bir neçə gün gəlsin hələ. Bir neçə gün gəlsin, duasını qəbul elədim, amma tələsməyin verməyə, fürsət düşüb, qoy bir hərdən bir əlini qaldırır, hacəti var, bu dua eləməyinə görə hələ təxirə salın. Bəzən deyir, Allah özünə vermir, duanı qəbul eləyir, amma övladına verir, belə də olur. Nəslinə əta eləyir. Quranda Musa aleyhissalamdan Həzrəti Xızırın hekayəsi var. Divar tikirlər. Musa soruşur, bu nədir? Deyir ki, bu divarın altında xəzinə var. Bu evdə yetim uşaqlar böyüyür. Kana əbuhuma saliha. Bu uşaqların atası salih adam idi. Bu qızıllar, bu xəzinə qalıb, divar da sökülüb gəlib başqaları aparmasın deyə. Bunlar böyüyənə qədər ki, vəsiyyət əllərindədir, böyüyüb onu oxuyub əməl eləyəcəklər. Bu divarı mən tikirəm. Allah iki peyğəmbərini fəhləliyə göndərir ki, salih atanın övladına miras satsın. Atanın, salih atanın övladına xeyrinin çatması üçün iki dənə ulul əzm peyğəmbərini göndərir ki, divar hör, pulsuz, muzsuz. Get fəhləli elə ki, bu sərvət o uşaqlara çatsın. Ona görə də bəzən övladlara çatır və axırıncısı budur ki, bəzən deyirlər, dualar qəbul olmayanda dünyada, inşallah Allah axirətdə qəbul olmayan duaların əvəzini verir. O zaman hədisdə var ki, bəzi insanlar deyərlər ki, kaş dünyada heç bir duamız qəbul olmaz. Amma bunu qorxmayın, bu çox olmur, bu hərdən olur. Biz bu deyilənlərə əgər əməl eləsək, dua inşallah elə dünyada da qəbul olar.